Qurban bayramından bir gün əvvəl Ərəfə günüdür. Mən bir neçə cümlə Ərəfə günü haqqında bugün danışmaq istəyirəm. Çox da vaxtınızı almayacağım inşallah. Ərəfə gecəsini mümkün olduğu qədər, gücünüz çatan qədər ibadətdə keçirməyiniz tövsiyə olunur. Hədisdə var ki, kim Ərəfə gecəsini ibadətdə keçirərsə, 170 il ibadətin savabı yazılır. Yəni, böyük bir ömür ibadətin savabına bərabərdir. O gecəni dua və ibadətdə keçirmək. İmam Səccad əleyhissalam gördü ki, bir nəfər Ərəfə günü dilənir. Əl açıb dilənir. Baxdı, dedi ki, vay olsun sənin halva. Elə bir gündür ki, Allahın rəhməti yeryüzünü bürüyüb və hətta ana bətnində olan uşaqlara da Allahın rəhməti şamil olacaq. Sən Allahdan başqasından nəsə istəyirsən, Allahdan qeyrisindən nəsə istəyirsən. Şeytanın ən zəlil olduğu günlərdən biri Ərəfə günüdür. Naümid olduğu günlərdən biri Ərəfə günüdür. O gündən maksimum çalışaq ki, istifadə eləyək, bəhrələnək, o günün fəzilətini əldən verməyək. Ərəfə günü istisnai, xüsusi bir gündür. Hədisdə var ki, bir adam Qədr gecəsində bağışlanmasa, Allah onu heç vaxt bağışlamaz il ərzində. Bağışlanmaqdan ümidsüzdür. O adam ki, Qədr gecəsində bağışlanmayıb. Amma bir gün fürsət var. Qədr gecəsində bağışlanmayanlar üçün bir gün fürsət var. O da Ərəfə günüdür. Ərəfə günü Allah günahkarları bağışlayır. O günahkarlar ki, Qədr gecəsində özlərini bağışlatıra bilmədilər. Bağışlanmayan günahkarları Ərəfə günündə Allah bağışlayır. Bir tövsiyə də var, alimlər deyir ki, başqa insanları, başqa möminləri çox dua eləyin. Ərəfə günündə hədisdə var ki, bir mələk dayanır insanın başı üzərində, insan başqasını dua edərkən nida eləyir ki, onun neçə bərabəri sənin özü olsun. Nə ki, dua eləmişdin, ondan artığını özü qəbul edirlər. Ümumiyyətlə, bizim dinimiz həm dərdli dinidir. Başqalarının hacəti üçün çalışmaq və onları dua etmək çox mühüm məsələdir. Gecə deyir, qaranlıqda dur, hamı yatanda 40 dənə mömini dua elə. Ən xəlvət məqamda başqalarını yad elə. Başqalarının dərdi ilə yaşa. Və Ərəfə günündə də həm gecəsində, həm günündə insan başqalarını yad eləsə yaxşıdır. Mən təbərrük üçün 5 dəqiqə ərzində sizin üçün İmam Hüseyin əleyhissalamın Ərəfə duasından bir-iki cümləni sadəcə ürəyim istədi. Heç belə bir, yəni bu dua hamının əlində var, hamı da oxuya bilər. Amma mən istədim ki, oxuyum, kiçik bir hissəsini tərcümə edeyim sizin üçün. Çalışın bu duanı Ərəfə günü oxuyun. İmam Hüseyin əleyhissalamın Kərbəlasını tanımaq üçün bu dua ilə tanış olmaq lazımdır. İrfanın, mənəviyyatın fövqüdür. Heç bir duada mən şükrü bu həddə görməmişəm ki, Ərəfə duasında İmam Hüseyin şükr eləyir. Qəribə tərzdə şükr eləyir, çox qəribə tərzdə. Necə bir halla oxuyub Ərəfat dağında İmam Hüseyin əleyhissalam bu duanı oxuyub, göz yaşı içində oxuyub və bu gündə, bu dövrdə də Ərəfə günündə bu dua oxunur. Ərəfatda da oxunur, evdə də oxuya bilərsiniz, məsciddə də gəlib oxuya bilərsiniz. Ərəfə günündə bu duanı yaddan çıxartmayın. Ləin şəkərtum ləəzidənnəkum. Allah Quranda buyurur ki, istəyirsiniz neymətlər artsın, şükür eləyin. Şükür eləyin, mən artırım. Heç istəməsəz də artıracam. Nankörlük eləsəz, neymət əlünüzdən çıxacaq. Odur ki, şükür eləmək istəyənlər bu duanı oxusunlar. Mən tərcümə eləmək imkanım yoxdur hamısını. Əvvəlindən bir sardan başlayır, hələ yaranmadığı vaxtın şükrünü eləyir. Yəni, hələ bunun yaranmasına hazırlıq olan vaxtı şükür eləyir. Ana bətnində qalan dövrü yad eləyir. Dünyaya gəldiyi dövrü, ata-ananın ona təmənnasız məhəbbətini yad eləyir. İnanın ki, bir seyirdir Allaha doğru bu dua. Çox gözəl, təsirli bir duadır. Gəlir, başlayır Allahı vəsf eləməyə. Mən tərcümə edirəm, siz baxın. Necə əntəlləzi, sən o kəssən Allahdan danışır. Sən o kəssən ki, belə elədin, sən o kəssən. Yəni, həyatı başdan başa Allahdır. Allaha müraciətdir. Deyir ki, ərz edir ki, ya Mevlaya, əntəlləzi mənəntə,
Entellezi en'amte, entellezi ehsente. İlahi, ey mənim Mövlam, sənsən mənə minnət qoyan, sənsən mənə neymət verən, sənsən mənə yaxşılıq edən. Entellezi əcməlte, sənsən məni gözəl yaradan. Entellezi əfzəlte, entellezi əkməlte, entellezi rəzəqtə, sənsən məni kamilləşdirən, sənsən məni fəzilətli edən, sənsən mənə ruzi yetirən. Entellezi vəffəqtə, entellezi ə'təytə, sənsən mənə müvəffəqiyyət verən, sənsən mənə əta edən. Entellezi əğnəytə, sənsən məni zəngin edən. Entellezi əqnəytə, sənsən mənə sərvət verən. Entellezi avəytə, entellezi kəfəytə, mənə kifayət edən sənsən. Entellezi hədəytə, məni hidayət edən sənsən. Entellezi sətərtə, eyblərimi örtən sənsən. Entellezi qəfərtə, məni bağışlayan sənsən. Entellezi əqəltə, sənsən ki, günahlarımı görməməzliyə vurursan. Entellezi məkkəntə, sənsən mənə qüdrət verən. Entellezi əğzəztə, mənə izzət verən sənsən. Bəs hey, sayır. Entellezi şəfəytə, entellezi afəytə. Allah'tan danışır. İndi növbə özünə çatır. Bu yaxdan indi deyir entellezi. Bayaqdan belə deyir. İndi keçir ənəlləzi. Bəs mən kiməm? Ənəlləzi əsətu. Mən o kəsəm ki, sənə günah elədim. Entellezi əxtətu. Ənəlləzi əxtətu. Mən o kəsəm ki, xəta elədim. Ənəlləzi cəhiltu. Mənəm ki, cahillik elədim. Ənəlləzi qəfəltu. Mənəm ki, qəflətdə oldum. Ənəlləzi səhəvtu. Mənəm ki, səhv elədim. Ənəlləzi ətəməəttu. Mənəm ki, özümə etimad elədim. Səndən qeyrisinə etimad elədim. Və ənəlləzi təəmməttu. Mənəm o kəs ki, qəsdən günah elədim. Və ənəlləzi vəədtu və ənəlləzi əxləftu. Mənəm ki, vədə verdim və vədimi sındırdım. Ondan sonra deyir, gəlir bu yerə çatır ki, fə əsbəhtu la zabiraətin fəətəzir və la za quvvətin fəntəsir. Fəbi-əyyi şeyin əstəqbilükə. Deyir, mən indi gəlmişəm sənin hüzuruna. İlahi, gəlmişəm sənin hüzuruna, amma üzür istəməyə bir şeyim qalmayıb. Üzürüm qalmayıb. Üzür istəməyə üzüm qalmayıb. Və bir qüdrətim də yoxdur ki, ondan güc alım sənə tərəf gəlim. Fəbi-əyyi şeyin əstəqbilükə. Hansı üzlə gəlim sənin qapıva? Nəyə söykənim gəlim sənin qapıva? Nəyə arxalanım? Ya Mevlaya. Ey mənim Allahım, əbi səm'i, əv bəsəri, əv bilisani, əv biyədi, əv birəcli. Mən nəylə sənin qapıva gəlim? Əlim, ayağım, gözüm, bu vasitələrlə gəlim. Və bi kullihə əsəytukə ya Mevlay. Bunların hamısı ilə sənə günah eləmişəm. Bunların hamısı ilə sənə günah eləmişəm. Fələkəl hüccətu və səbilu aleyyə. Ya mən sətərəni. Minəl aba, hey dua eləyir, deyir ki, sən məni çəkindirdin, amma mən əməl eləmədim. Sən əmr elədin, amma mən icra eləmədim. Bu şəkildə gəlir Allahın qapısına, deyir, üzür gətirməyə dilim də yoxdur. Ondan sonra təvazökar şəkildə bağışlanmaq istəyir. Yaddan çıxartmayın, bu İmam Hüseyin əleyhissalamın duasıdır. İmam Hüseyin əleyhissalamın. Ümumiyyətlə, mehriban Allahla gərək belə danışasan. Mehriban Allaha üzür gətirmək belə deyəkdə nankorluqdur. Axı, onsuz da sənin tərəfindədir. O sənin tərəfindədir. Ona üzür gətirmə, gəlib demə ki, neyiniyməyə belə oldu, belə demə. Sən dinən ki, mənim üzürüm yoxdur, bəhanəm yoxdur, heç nə. Başa aşağı get qapısına, Allah bilirsiniz necə rəftar edir. Mələklərə deyir ki, indi baxın, mən onun günahlarına üzür gətirəcəm. Başlayır sənin əvəzindən sənin üçün üzür yaratmağa, üzür gətirməyə. Özün özünə üzür gətirirsən, o alınmayan bir şeydir. Bəhanə gətirmə. Allah deyir, bu ki, deyir ki, necə biz övladımızla davranırıq. Övladımız səhv eləyəndə gələ deyək ki, bilirsən, mən də filan şey görə oldu, belə oldu, elə oldu. Biz onda xoşumuza gəlmir. Amma övlad gələ etiraf eləyə ata-anasına ki, bəli, mən səhv elədim. Mənim heç bir bəhanəm, üzrüm yoxdur. Onda ana başlayır demək ki, mənim oğlum o qədər də pis deyil. O filan şey görə elədi, qəflətdən elədi. Allah da belə davranır. Bəndəsi ki, gəlir deyir, üzür gətirməyə sözüm yoxdur. Heç bir bəhanəm yoxdur. Allah başlayır
onun əvəzindən mələklərin huzurunda üzürlər gətirməyə ki, mənim bəndəm qəflətə düşdü. Bunun bu pisliklərinin yanında yaxşılıqları da var, filan fəzilətləri də var. Ərəfə günü etiraf günüdür. Ərəfə günü düşüncə və təfəkkür insanın özünü hesaba çəkdiyi bir gündür. Öz əməllərini, öz günahlarını hesaba çəkdiyi bir gündür. Ona görə də Ərəfə günündə Allahın dərgahına yönələk, bacardığımız qədər Allaha ibadət eləyək. Allahdan da arzu edirəm, Allah bütün ibadət eləyənlərin, dua eləyənlərin ibadət və dualarını qəbul eləsin. İmam Cavad əleyhissalamın, İmam Muhammed Təqi əleyhissalamın şəhadət günüdür bugün. Çox məzlum bir imamdır, ən cavan yaşlarında dünyanı tərk eləyən əziz imamımızdır. Allaha and verirəm, onun ehtiramına Allah hamımızın ibadət və dualarımızı qəbul eləsin inşallah. Qurban bayramından bir gün əvvəl Ərəfə günüdür. Səhv eləmirəmsə ayın 11-nə təsadüf eləyir Ərəfə günü. Bakıda ayın 11-dədir. Mən bir neçə cümlə Ərəfə günü haqqında bugün danışmaq istəyirəm. Çox da vaxtınızı almayacağım inşallah. Ərəfə gecəsi ayın 10-undan 11-nə keçən gecədir. Gecə gündən qabaq olur da bilirsiniz. Bir günün gecəsi özündən qabaqdır. Ərəfə gecəsini mümkün olduğu qədər, gücünüz çatan qədər ibadətdə keçirməyiniz tövsiyə olunur. Hədisdə var ki, kim Ərəfə gecəsini ibadətdə keçirərsə 170 il ibadətin savabı yazılır. Yəni böyük bir ömür ibadətin savabına bərabərdir. O gecəni dua və ibadətdə keçirmək. Və Ərəfə günü, deməli bu başlayır Ərəfə gecəsi, yəni 10-u axşam azanından 11-i axşam azanına qədər gecə və gün davam edir və bu fəzilətli saatlardır, fəzilətli dəqiqələrdir. Ərəfə günü və gecəsi. İmam Səccad əleyhissalam gördü ki, bir nəfər Ərəfə günü dilənir. Əl açıb dilənir. Baxdı, dedi ki, vay olsun sənin halva. Elə bir gündür ki, Allahın rəhməti yeryüzünü bürüyüb və hətta ana bətnində olan uşaqlara da Allahın rəhməti şamil olacaq. Sən Allahdan başqasından nəsə istəyirsən, Allahdan qeyrisindən nəsə istəyirsən, şeytanın ən zəlil olduğu günlərdən biri Ərəfə günüdür. Naümid olduğu günlərdən biri Ərəfə günüdür. O gündən maksimum çalışaq ki, istifadə eləyək, bəhrələnək, o günün fəzilətini əldən verməyək. Ərəfə günü istisnai, xüsusi bir gündür. Hədisdə var ki, bir adam Qədr gecəsində bağışlanmasa, Allah onu heç vaxt bağışlamaz il ərzində. Bağışlanmaqdan ümidsüzdür. O adam ki, Qədr gecəsində bağışlanmayıb. Amma bir gün fürsət var. Qədr gecəsində bağışlanmayanlar üçün bir gün fürsət var. O da Ərəfə günüdür. Ərəfə günü Allah günahkarları bağışlayır. O günahkarlar ki, Qədr gecəsində özlərini bağışlatıra bilmədilər. Bağışlanmayan günahkarları Ərəfə günündə Allah bağışlayır. Bir tövsiyə də var, alimlər deyir ki, başqa insanları, başqa möminləri çox dua eləyin. Ərəfə günündə hədisdə var ki, bir mələk də yanır insanın başı üzərində, insan başqasını dua edərkən nida eləyir ki, onun neçə bərabəri sənin özvə olsun. Nə ki dua eləmişdin, ondan artığını özvə qəbul edirlər. Ümumiyyətlə bizim dinimiz həm dərdli dinidir. Başqalarının hacəti üçün çalışmaq və onları dua etmək çox mühüm məsələdir. Gecə deyir qaranlıqda dur, hamı yatanda 40 dənə mömini dua elə. Ən xəlvət məqamda başqalarını yad elə. Başqalarının dərdi ilə yaşa. Bax, bu cümə namazının bir mənası budur. Mən açığın deyim ki, elə fürsət düşmüşkən bunu deyirəm ki, cümə namazına bizim insanların, gələn insanların sayı şəxsən məni qane eləmir. Bu bizim təfəkkürümüzün yanlışlığından xəbər verir. Biz deyirik ki, filan kəslər dolublar məscidlərə, o cərəyanlar ki, ziyanlıdır, təkvirçidir.
Amma mən baxıram ki, necə dəqiqliklə işini bağlayır, gücünü atır, gedir ki, bugün cümə günüdür. Quranın bu ayəsi: Ya eyyuhellezina amenu iza nudiya lis-salati min yawmil cumu'a fas'au ila zikrillah və zarul bay'. Ey iman gətirənlər, cümə günü namaza çağırıldığınız zaman tələsin Allahı yad etməyə və alış-verişi buraxın. O qazancı olmayacaq, sizə ziyan olacaq. Onu buraxın və gedin, vaxtınızı qoyun ibadətə. Elə ki, namazı bitirdiniz, fəntəşiru fil ərz. Dağılışın və ruzu qazanmağa davam edin. Bu neçə saat cümə günü Allaha məxsusdur. Allaha məxsusdur və buna ciddi yanaşın. Çünki mömin qardaşlarla, iman əhli ilə, insanlarla görüşürsən, onların dərdlərini bölüşməyə, adi üzbəüz görüşmək, bir-birindən hal-əhval tutmaq, bu nə qədər savabdır və hətta şəri olmasa da mən deyərdim ki, vacib həddindədir. Bir adam bugün otursa, düşünsə görər ki, iştirak eləmək, namazda olmaq vacib həddindədir. Yenə deyirəm, şəri baxımdan mən demirəm ki, şəri cəhətdən vacibdir. Amma əqli baxımdan insan baxarsa, görər ki, cümə namazını təxirə salmaq olmaz. Bunlar hamısı onun üçündür ki, insan başqalarıyla həmdərd olmağa öyrənsin, öyrəşsin. Və ərəfə günündə də həm gecəsində, həm günündə insan başqalarını yad eləsə yaxşıdır. Mən təbərrük üçün 5 dəqiqə ərzində sizin üçün İmam Hüseyin əleyhissalamın ərəfə duasından bir-iki cümləni sadəcə ürəyim istədi. Heç belə bir, yəni bu dua hamının əlində var, hamı da oxuya bilər. Amma mən istədim ki, oxuyum, kiçik bir hissəsini tərcümə edeyim sizin üçün. Çalışın bu duanı ərəfə günü oxuyun. İmam Hüseyin əleyhissalamın Kərbəlasını tanımaq üçün bu dua ilə tanış olmaq lazımdır. İrfanın, mənəviyyatın fövqüdür. Heç bir duada mən şükrü bu həddə görməmişəm ki, ərəfə duasında İmam Hüseyin şükr eləyir. Qəribə tərzdə şükr eləyir, çox qəribə tərzdə. Necə bir halla oxuyub Ərəfat dağında İmam Hüseyin əleyhissalam bu duanı oxuyub, göz yaşı içində oxuyub və bu gündə, bu dövrdə də ərəfə günündə bu dua oxunur. Ərəfatda da oxunur, evdə də oxuya bilərsiniz, məsciddə də gəlib oxuya bilərsiniz. Ərəfə günündə bu duanı yaddan çıxartmayın. Ləin şəkərtum ləəzidənnəkum. Allah Quranda buyurur ki, istəyirsiniz neymətlər artsın, şükr eləyin. Şükr eləyin, mən artırım. Heç istəməsəz də artıracam. Nankörlük eləsəz, neymət əlüzdən çıxacaq. Odur ki, şükür eləmək istəyənlər bu duanı oxusunlar. Mən tərcümə eləmək imkanım yoxdur hamısını. Əvvəlindən bir sardan başlayır, hələ yaranmadığı vaxtın şükrünü eləyir. Yəni, hələ bunun yaranmasına hazırlıq olan vaxtı şükür eləyir. Ana bətnində qalan dövrü yad eləyir. Dünyaya gəldiyi dövrü, ata-ananın ona təmənnasız məhəbbətini yad eləyir. İnanın ki, bir seyirdir Allaha doğru bu dua. Çox gözəl, təsirli bir duadır. Gəlir, başlayır Allahı vəsf eləməyə. Mən tərcümə edirəm, siz baxın. Necə əntəlləzi, sən o kəssən, Allahdan danışır. Sən o kəssən ki, belə elədin, sən o kəssən. Yəni, həyatı başdan başa Allahdır. Allaha müraciətdir. Deyir ki, ərz edir ki, ya Mevlaya, əntəlləzi mənəntə, əntəlləzi ən'amtə, əntəlləzi əhsəntə. İlahi, ey mənim Mövlam, sənsən mənə minnət qoyan, sənsən mənə neymət verən, sənsən mənə yaxşılıq edən, əntəlləzi əcməltə, sənsən məni gözəl yaradan, əntəlləzi əfzəltə, əntəlləzi əkməltə, əntəlləzi rəzəqtə, sənsən məni kamilləşdirən, sənsən məni fəzilətli edən, sənsən mənə ruzi yetirən. Əntəlləzi vəffəqdə, əntəlləzi ə'təytə, sənsən mənə müvəffəqiyyət verən, sənsən mənə əta edən. Əntəlləzi əğnəytə, sənsən məni zəngin edən. Əntəlləzi əqnəytə, sənsən mənə sərvət verən. Əntəlləzi avəytə, əntəlləzi kəfəytə, mənə kifayət edən sənsən. Əntəlləzi hədəytə, məni hidayət edən sənsən. Əntəlləzi sətərtə, eyblərimi örtən sənsən. Əntəlləzi qəfərtə, məni bağışlayan sənsən. Əntəlləzi əqəltə, sənsən ki, günahlarımı görməməzliyə vurursan. Əntəlləzi məkkəntə, sənsən mənə qüdrət verən. Əntəlləzi əğzəztə, mənə izzət verən sənsən. Bəs hey, sayır, əntəlləzi şəfəytə, əntəlləzi afəytə. Allahdan danışır, indi növbə özünə çatır. Bu yaxdan indi deyir əntəlləzi, bayaqdan belə deyir, indi keçir ənəlləzi, bəs mən kiməm? Ənəlləzi əsətu, mən o kəsəm ki, sənə günah elədim. Əntəlləzi əxtətu, ənəlləzi əxtətu,
mən o kəsəm ki, xəta elədim. Ənəl-ləzi cəhiltu, mənəm ki, cahillik elədim. Ənəl-ləzi qəfəltu, mənəm ki, qəflətdə oldum. Ənəl-ləzi səhəvtu, mənəm ki, səhv elədim. Ənəl-ləzi ətəməəttu, mənəm ki, özümə etimad elədim, səndən qeyrisinə etimad elədim. Və ənəl-ləzi təəmməttu, mənəm o kəs ki, qəsdən günah elədim. Və ənəl-ləzi vəədtu və ənəl-ləzi əxləftu, mənəm ki, vədə verdim və vədimi sındırdım. Ondan sonra deyir, gəlir bu yerə çatır ki, fə əsbəhtu la zabiraətin fəətəzir və lə zə quvvətin fəntəsir fə bi əyyi şeyin əstəqbilükə. Deyir, mən indi gəlmişəm sənin hüzuruna. İlahi, gəlmişəm sənin hüzuruna, amma üzür istəməyə bir şeyim qalmayıb, üzürüm qalmayıb. Üzür istəməyə üzüm qalmayıb. Və bir qüdrətim də yoxdur ki, ondan güc alım sənə tərəf gəlim. Fə bi əyyi şeyin əstəqbilükə. Hansı üzlə gəlim sənin qapıva? Nəyə söykənim gəlim sənin qapıva? Nəyə arxalanım? Ya Mavlaya, ey mənim Allahım, əbi səm'i, əv bəsəri, əv bilisani, əv biyədi, əv birəcli. Mən nəylə sənin qapıva gəlim? Əlim, ayağım, gözüm, bu vasitələrlə gəlim. Və bi kullihə əsəytükə ya Mevlay. Bunların hamısı ilə sənə günah eləmişəm. Bunların hamısı ilə sənə günah eləmişəm. Fələkəl hüccətu və səbilu aleyyə. Ya mən sətərəni minəl aba. Hey, dua eləyir. Deyir ki, sən məni çəkindirdin, amma mən əməl eləmədim. Sən əmr elədin, amma mən icra eləmədim. Bu şəkildə gəlir Allahın qapısına, deyir, üzür gətirməyə dilim də yoxdur. Ondan sonra təvazökar şəkildə bağışlanmaq istəyir. Yaddan çıxartmayın, bu İmam Hüseyin əleyhissalamın duasıdır. İmam Hüseyin əleyhissalamın. Ümumiyyətlə, mehriban Allahla gərək belə danışasan. Mehriban Allaha üzür gətirmək, belə deyəkdə, nankörlükdür. Axı, onsuz da sənin tərəfindədir. O sənin tərəfindədir. Ona üzür gətirmə, gəlib demə ki, neyniyməyə belə oldu, belə demə. Sən dinən ki, mənim üzrüm yoxdur, bəhanəm yoxdur, heç nə. Başa aşağı get qapısına, Allah bilirsiniz necə rəftar edir, mələklərə deyir ki, indi baxın, mən onun günahlarına üzür gətirəcəm. Başlayır sənin əvəzindən sənin üçün üzür yaratmağa, üzür gətirməyə. Özün özünə üzür gətirirsən, o alınmayan bir şeydir. Bəhanə gətirmə. Allah deyir, bu ki, deyir ki, necə biz övladımızla davranırıq. Övladımız səhv eləyəndə gələ deyək ki, bilirsən, mən də filan şeyə görə oldu, belə oldu, elə oldu. Biz onun da xoşumuza gəlmir. Amma övlad gələ etiraf eləyə ata-anasına ki, bəli, mən səhv elədim. Mənim heç bir bəhanəm, üzrüm yoxdur. Onda ana başlayır demək ki, yox, mənim oğlum o qədər də pis deyil. O filan şeyə görə elədi, qəflətdən elədi. Allah da belə davranır. Bəndəsi ki, gəlir, deyir, üzür gətirməyə sözüm yoxdur. Heç bir bəhanəm yoxdur. Allah başlayır onun əvəzindən mələklərin huzurunda üzürlər gətirməyə ki, mənim bəndəm qəflətə düşdü. Bunun bu pisliklərinin yanında yaxşılıqları da var, filan fəzilətləri də var. Ərəfə günü etiraf günüdür. Ərəfə günü düşüncə və təfəkkür insanın özünü hesaba çəkdiyi bir gündür. Öz əməllərini, öz günahlarını hesaba çəkdiyi bir gündür. Ona görə də Ərəfə günündə Allahın dərgahına yönələk, bacardığımız qədər Allaha ibadət eləyək. Allahdan da arzu edirəm, Allah bütün ibadət eləyənlərin, dua eləyənlərin ibadət və dualarını qəbul eləsin. İmam Cavad əleyhissalamın, İmam Muhammed Təqi əleyhissalamın şəhadət günüdür bugün. Çox məzlum bir imamdır, ən cavan yaşlarında dünyanı tərk eləyən əziz imamımızdır. Allaha and verirəm, onun ehtiramına Allah hamımızın ibadət və dualarımızı qəbul eləsin inşallah.